Haşmeş meymeni halkı talış. Teşekkür ederim. Hoş gördüm sizi. Mahmut Bey. Helal müəllim, Selam. sizi de hoş gördük. Çok Sağ ol. memnunum bugünlerde. Kardeş Zaza halkıyla Zaza TV'de çıkış edemek. Evet, Çok sağ olun. sağ olun tabii. Bu akşam çok ilginç konuklarımız var. Bu konuklarımız arasında Leyla Arif Boncu, Talış halkından psikolog, Hilal Mamedov tarihçidir, doktordur aynı zamanda. Talış davasının önemli simalarından biridir. Talış davasını ortaya çıkaran simalardan biridir. 4 sene hapis yatmıştır. Bu konuda çok çabaları, emekleri vardır. Talişler daha önce 1990 yılından bir hükümeti kuruluyor Sovyetler dağılınca. 3 ay sonra Haydar Aliyev tarafından Taliş hükümeti yıkılıyor. Talişler baskı altına alınıyor. Zorla hükümeti yıkıldığı gibi Pan-Türkizm, Pancılık yayılması başlıyor burada. Taliş halkı Zaza halkının bir benzeridir. Taliş halkı ile Zaza halkının kökleri birbirine çok yakındır. Aynı zamanda Talişlerin konuştuğu Talişçe dili Zazaca'nın neredeyse %80'i 70'i benzeridir. Bu konuda konuklarımıza tekrar hoş geldin diyoruz. İyi ki varsınız. Talişler hakkında akşam bilgi edinmeye çalışacağız. Taliş halkı ile Zaza halkının kaderi çok benziyor. Taliş halkı da Zaza halkı gibi İran Devleti ile Azerbaycan arasında bir coğrafyada yer alıyor. Daha önce Talişler birçok beylikler, hanlıklar kurmuşlardır. Ama ne yazık ki biz Zaza halkı olarak bu kardeşlerimizi tanımıyoruz. Amacımız Taliş halkı ile Zaza halkını birbirine yakınlaştırmak, birbirlerine tanıştırmak, birbirinden haberdar etmektir. Evet, şimdi sözü şeye veriyoruz. Leyla Arif, psikolog bir arkadaşımızdır. Kendisi Türkiye'de bulunuyor. Hilal Bey ise Belarus'ta bulunuyor. Orada profesördür, ders veriyor. Bu konuda geniş çabaları vardır. Onlardan öğrenmeye çalışacağız. Evet, Hoş geldiniz. çok sağ olun, teşekkür ederim. Hilal Bey Bakü'dendir. Bizim daha bir konağımız olacaktı. Baladadaş müəllim Belarus'tan odur. O katılacak. Aslında ben isterdim, bizde saygı vardır büyüklere. İsterdim ki efiri Hilal müəllim başlasın. Özünü təqdim edesin. Qoy Zaza xalqı da Talış qəhrəmanlarından, ön simalarından, önemli insanlarından biri olan Hilal müəllimi daha yaxşı tanısınlar. Hilal müəllim riyaziyyatçı, alimdir. Buyurun Hilal müəllim, mən istərdim ki siz başlayasınız verilişə. Teşekkür ederim. Ben evvela ilk önce bizi dinleyenlere, bizi tamaşa edenlerin hamısına teşekkür ederim. Ve ilk nöbette Zaza halkını, bizim kardeşlerimizi kan ve cismen, ruhen bize doğma olan kardeş bacılarımızı salamlayırız. Ve çoktan gençlik illerinden olan bir arzumuzun bugün Çin olduğunu görürük. Yani bir vaxtlar talebe olan dövrlerde bir arzumuz var idi ki o Türkiye'de yaşayan ve bize doğma olan Zaza halkı hakkında müəyyən məlumatları toplayaq ve onlarla ünsiyetimizi, canlı ünsiyetimizi bərpa edək. Ve şükür Allah'a ki artık bu ünsiyet bərpa olunmaqdadır ve inşallah ben bu proses ərzində çok meselelere aydınlık getirmeye çalışacağım. Mahmud Bey qeyd elədi, ben özüm tarixçi, riyaziyyatçıyam, ben Moskvada doktorluk riyaziyyat üzrə almışam. Və sonralar universitetlərdə və hal-hazırda da riyaziyyat üzrə dərs deyirəm. Amma tarixə mənim etnografiyaya, tarixə xalqın marağım bir xalqımın mədəniyyətinə, tarixinə maraqdan irəli gələn bir irəli gələn bir missiya olmuşdur.
Ve misiya olmuştur ki, öz xalqımın hüquqlarının bərpası naminə, onun həm siyasi, ictimai, sosial hüquqlarının bərpası naminə əlimdən gələni edim və bir borç kimi, bir millətin nümayəndəsi borç kimi əlimdən gələni etməyə çalışdım. İndi Leyla xanım dedi ki, bizdə böyüklüyə daha çox üstünlük verilir. İndi bütün dünyada demokratik bir proses gedir. O böyük kiçikliyi yine çok o kadar da ölçülmür meyar. Ona göre de ben Leyla Hanım'ı çok istedim. Gele devam edersin inşallah. Ve Baldadaş müəllim tarixçi doktorumuzdur. İnşallah o da gelecek ve o daha etraflı tarixi meseleleri danışacaktır. Buyurunuz Leyla Hanım. Çok sağ olun. Ben de bütün kardeşlerimizi salamlıyorum. Çok hoşçakalın. Mənə burada qonaq qismində. Çünkü mən Talış Atiş TV'nin aparıcısıyam. Bugünləri misafir qonaq qismində burada çıxış eləmək benim için çok hoşdur. Biz aslında tarix haqqında danışmaq istəyirik. Bir qonağımızı gözləyirik, Baldadaş müəllimi. Siz ilk başta vurguladınız. Təbii ki, Talışlar, yəni hardansa gəlmiş bir xalq deyil, Talışlar Azərbaycanın sahibi xalqlardan biridir, yerli, köklü xalqlarıdır, yəni xalqıdır, heç yerdən də o torpağa gəlməmiş. Biz Talış dağlarının ətəyində, yəni bilirsiniz Elbrus dağları vardır, eyni dağdır, bir qismi Talışdır, bir qismi onun Elbrus dağıdır. Yəni biz o torpaqlarda, o coğrafiyada illərdir, əsrlərdir yaşayırıq. Ola bilsin ki, bizim xalqımızın adı zaman zaman dəyişsin, Kaspiyani olsun, Azəri olsun, Kadusilər olsun, Zazalar olsun. Amma bu günləri Azərbaycandakı Talışlar, yəni Talış olaraq bilinirik. Talış bir coğrafiya addır. Təbii ki, o coğrafiyada yaşayan insanlara da avtomatik olarak Talış denir. Yani onu araştırmak lazımdır. Biz doğrudan mı Talışıq, Kadusi, Kaspiyani? Yani bu daha çok tarihçi alimlerin işidir. Biz hardan gelirik? Çünkü biz bugünləri özümüzü Kadusilərin davamçıları, yani media halklarına ait olan bir toplumu, Parfi halklarına ait. Yəqin ki sizin programınızda da tarihçiler bu haqda danışıblar. Biz sadece Azerbaycan ərazisində değil, bizim yani belə deyək ki İranla sınırımız, sərhədimiz Astarada bitir, ama Astaranın ikinci qismi İran tərəfindədir və İranda da bizim Talış qardaşlarımız yaşayır. Yani biz Talış olarak biraz həm İran, həm Azərbaycan talışları biraz fərqli. Biz daha çox siyasət yönümlü hərəkət aparırıq. İrandakı talışlarımız daha çox musiqidir, incə sənətdir. Bu mövzuda fəaliyyətlərin davam edirlər. Yəni biz talışlar olaraq Azərbaycanda yəni belə deyək ki, elm olsun, mədəniyyət olsun ön sıralarında ön sıralarında gedirik. Yəni bizim çoxlu görkəmli şəxsiyyətlərimiz olub, var, indi də davam edir. Yəni ümumiyyətlə Bağdaş müəllim gəlməmişdən qabaq mən istərdim Hilal müəllimlə biraz mövzu haqqında məlumat verim. Yəni talışlar kimdir? Yəni biz bilirik ki Cari Azərbaycan hökuməti İranın bir dövləti olmuş 1813-cü ildə Rusiya ilə İran savaşından sonra Azərbaycan bölünür və Cari Azərbaycan topraqları Rusiyaya verilir və o vaxta qədər də bizim Talış xanlığımız formalaşır, bizim kəndi xanlığımız olur, bizim Talış xanımız olur. Və təbii ki, Rusiya ilə İran torpağı böləndən sonra Talış xanlığı da avtomatik olaraq iki yerə bölünür. Talış xanlığının bir hissəsi Azərbaycanda qalır, bir hissəsi İran ərazisində qalır. Yəni İrandakı qalan Talış xanlığı bunu qəbul eləmir, çünki onun paytaxtı Lənkəran olub, Lənkəran da Azərbaycanda yerləşir. Yəni Talış xanlığı buna isyan edir və 1826-cı illərə qədər buna direniş göstərir və bir şəkildə Talış xanı aldatılır, saraya aparılır, zəhərləndirilir və bu şəkildə Talış isyanı bastırılır. Yəni bilirsiniz ki, Gürcüstan müqaviləsindən sonra bütün Azərbaycan olaraq biz artıq Sovetlər Birliyinə daxil oluruq. Sovetlər Birliyinə daxil olandan sonra
Bütün Azərbaycan üzərində bir belə deyək ki, repressiyalar baş verir. Yəni Talış xalqı daxil olmaqla Rusiya belə deyək ki, siyasi tərəfindən Talış xalqı bastırılmaya çalışır. Onun alimləri, ziyalı, ilimli insanların nə edilir? Sürgün edilir, öldürülür ki, ortaya heç bir şey çıxmasın. Amma Talış xalqı hər şeyə, bütün dirənişə, assimilasiya prosesinə baxmayaraq bu günləri digər xalqlara nisbətən özünü ayaqda saxlaya bilib, öz dilini ayaqda saxlaya bilib. Bizim təbii ki, elə Sovet vaxtından görkəmli şəxsiyyətlərimiz olub. Mən istəyirəm ki, Hilal müəllim o görkəmli Əhəd Muxtar olsun, Zülfüqar Əhmədzadə olsun. Yəni o haqda məlumat versin ki, yəni bizim ağsaqqallarımız, böyüklərimiz hansı çətin yoldan keçiblər və bu günləri əgər Talış xalqı varsa, biz onlardan Hilal müəllim və digər insanlar daxil olmaqla direniş göstərməklə var. Bugün Hilal müəllim, istəyərdim ki, siz bu haqda məlumat verəsiniz. Təşəkkür edirəm. Leyla xanım, maşallah, əsl tarixçi, psixoloqdan əlavə həm də tarixçi imiş. Bu qədər gözəl, ətraflı izah elədi. İnşallah Baldadaş müəllim də daha ətraflı deyər. Mən uşaqlıq illərindən əlbəttə ki, qəlbimdə bir his, bir maraq, bir istək var idi ki, bu xalqımızın görəsən dilində nəsə olacaqmı? Mən özüm Astara rayonunun Təngərüd kəndi var, Tangərüd kəndi anadan olmuşam. Bu, İranla həmsərhəd olan bir ərazidir. Yəni, Astara özü bildiyiniz kimi iki yerə parçalanır. Böyük bir hissəsi ərazicə İran tərəfdə qalır və o vaxt 92-ci ilə qədər ümumiyyətlə İranla, İranda yaşayan soydaşlarımızla hər hansı bir əlaqə demək olar ki, yox idi. Yəni biz bilmirdik ki, Talışlar orada nə qədər yaşayır, kimlərdir, necədir. Hərçənd ki, öz tərəfimizdə olan Talışlar da artıq tədricən assimilasiyaya məruz qalmaqda idi. Yəni artıq dilimizdə 30-cu illərdə, əgər 10 il ərzində, 1930-1938-ci illər ərzində, əgər müəyyən Sovet dövründə, dönəmində, əgər Talışlara nəsə məktəblər açılıb, qəzetlər, kitablar çap olunubdursa, sonralar bu ləğv olunur. Və o vaxtı vahid Sovet xalqı hesab olunur ki, var və yeri gəlmişkən deyim ki, həmin 30-cu illərdəki 38-37-38-ci repressiyaları deyirik, Stalinin dövrü olub və necə ki, bütün ümumi bir xalq, Sovet xalqı adı altında birləşdirilir bütün xalqlar, eyni zamanda sonralar biz öyrəndik ki, eyni proses Türkiyədə də gedir. Yəni, Türkiyədə də qardaş Zaza xalqına qarşı və o cümlədən digər İran dilli Kürt xalqına qarşı böyük repressiyalar olub. Hətta kütləvi repressiyalar olub, yəni kütləvi qətillər olmuş və deməli bunlar bir-birinə bağlı olan proseslər olmuşdur. Və təsəvvür edin ki, o vaxtı mən orta məktəbdə, hələ məktəbdə oxuduğum müddətdə, yəni öz böyüklərimizdən Talış dilində bir şeir eşidəndə təəccüblənərdik. Yəni artıq məktəblər tədricən Azərbaycan dilinə, yəni Azərbaycan türkcəsinə keçmişdi, əslində bu dil yasaq edilmişdi. Azərbaycanda Talış dilində, hətta 70-ci ilin ensiklopediyasında yazılırdı ki, Azərbaycan isə belə bir dil yoxdur, vahid Azərbaycan dili ölkədə mövcuddur. Və sonralar ki, deyək ki, mən 80-ci illər, 81-ci ildə Moskvada təhsil aldım, Moskvaya getdim və kitabxanada apardığım araşdırmalardan həm bir riyaziyyatçı kimi, həm də əlimə düşən tarixi kitablardan mən çox şeyləri ortaya tədricən öyrənməyə başladım. Bu tədqiqlərdən biri nə idi? Mən fürsət var deyəm sizə, mən orta məktəbdə Bakıda oxumuşam, birinci sinifdə, Bakı şəhərində. Haradasa 6-7-ci sinifdə Azərbaycan tarixi dərsliyi vardı. Bu tarixdə dərslikdə bircə cümlə Talışın adı çəkilirdi, bircə cümlə. Orada belə bir cümlə, yəni media tarixindən danışılırdı və orada yazılırdı ki, Azərbaycan tarixi kitabında mediaları, qədim mediaları, yəni Mada dövləti ki olub, onun dili müasir Talışlara yaxın bir dil olub. Müasir. Doğrusu o vaxtı mən o qədər şadlanmışdım ki, bu 6-7-ci sinifdə Bakı məktəblisi sevincimdən ki, ilahi, bu Talış sözü var, bu media görəsən nə dövlətdir bu media dövləti, Mada dövləti. Sonralar tədricən paralel olaraq mən ümumiyyətlə məktəbdə əlaçı idim, yaxşı oxudum, tarixi də yaxşı bilirdim və araşdırma yavaş var, öyrənməyə başladım ki, demə bütün bu Azərbaycan, yəni o Atropatenaka biz deyirik, yəni əsasən indiki İran Azərbaycanın regionu və bizim deyək ki, Azərbaycanın böyük bir hissəsi, bu Almaniya qədər hissə, böyük bir məmləkət, dövlət nə vaxtsa bizə yaxın bir dildə danışır.
özüm özüme düşünürdüm, acaba böyle bir halk, böyle bir kadim bir milletin taşıyıcısı olan bu halk bugün öz adını çekmeye utanır, xəcalət çekir, dilinde danışmağa xəcalət çekir. Ne baş verir? Bugün bu dilde heç ne yoxdur. İnanın ki, ben o vaxt ki sonra universiteti bitirəndən sonra ki, Moskvada aspiranturaya daxıldım, doktoranturaya və orada öz qarşıma, bu 81-ci ildir, qarşıma koyduğum ilk vəzifə məqsədlərdən biri, hələ o vaxt SSR-nin dağılmasından söhbət getmirdi. Biri, məhz bu xalqımın milli, mədəni tərəqisi naminə əlimdən gələni nəyisə etmək idi. Və o vaxtı Moskvada 80-ci illərdə Talış qəzetini nəşr elədik, və bəzi kitablar nəşr elədik. Talışa aid yüzlərlə biz arxivdən materialları tapdıq. Və mən ilk mənim yazılarımdan biri də, hərçənd ki, bayaq təkrar elədim, mən yazıyacı idim, Azəri dili barəsində idi. Azəri dili hansı dildir? Mən bu Azəri dili, yəni Azərbaycanın dili, yəni Azərbaycanın qədim dili. Yəni bizim eramızdan əvvəl tutmuş o Atropatena ki dövləti, yəni Azərbaycan sözü ondan əmələ gəlib. Bunun əsas dili olan bu Azəri dili, hansı ki tədricən tədqiqatlara baxdıqca gördüm ki, bu ən yaxın olan dillərdən biri Talış dilidir. Acaba belə bir böyük bir imperiyanı, böyük bir İran dövlətini yaradan bir xalqın, buna sahib çıxan bir xalqın bugün yox olmaq təhlükəsini, demək olar ki, yox olmaq səviyyəsini görəndə mən dəhşətə gəldim. Nə baş verib? Görəsən, nə baş verib tarixdə? Hansı proseslər baş verib? Və tədricən başladım o tədqiqatlara və ilk mənim ən böyük özümə məftun elədiyim böyük tədqiqatçılardan biri Boris Vsevolodoviç Miller oldu. Boris Vsevolodoviç Miller böyük Rusiya Moskva Dövlət Universitetinin professoru olub. O iki dəfə Talışda olub. 1902-ci ildə və 1925-ci ildə səhv etmərimsə, bir də baxaram, dəqiqləşdirərəm. Və hər iki tərəfdə bu Talışda olanda bir dəfə hələ o vaxt Rusiya imperiyasının dövrü idi, ikinci Sovetin dövrü idi. Və hər iki dövrdə ondan sonra o ilk dəfə böyük bir monografiyasını yazır. İki əsər yazır. Talışski teksti, yəni Talış mətnləri 1925-ci ildə çap edir və sonra ikinci, 53-cü ildə isə ən böyük monografiyası olan, 53-cü ildə Talışski yazır. Bax, əlində gördüyünüz bu kitabı nəşr. Rus dilində yazılır. Yəni, evet. Rus dilində bu SSRİ Elmlər Akademiyasının nəşr elədiyi kitabdır. Və həmin o kitabda da, bu kitab sizə göstərdiyim kitabda da və ilk onun məqaləsi də elə Azəri dili haqqında gedir ki, Azərbaycanın qədim dili barəsində. Həmin o məqaləni 1930-cu ildə əslində o yazır. Azərbaycanın, yəni türkləşməyə qədər, türkləşmə türk dilinin hakim dil olana qədər Azərbaycan dilinin əsas dili hansı dil olmuşdur? Və Millerin tədqiqatları göstərir ki, sən demə 14-15-ci əsrlərə qədər, hətta Şah İsmaili dövləti, Səfəvilər dövlətinə qədər, 16-cı əsrə qədər hətta göstərir ki, bütün İran Azərbaycanının və o cümlədən bizim Azərbaycanın bir hissəsinin, yəni indiki Talışların yaşadığı və region və ətrafı bu Azəri dilinə yaxın bir dildə danışır. Miller öz fikirlərini əsaslandırmaq üçün daha çox İran tarixçisi, hüquqşünası, böyük yazarı, görkəmli alim Seyid Əhməd Kəsrəviyə çox əsaslanır. Seyid Əhməd Kəsrəvi 1927-ci ildə özü Təbrizli idi, onu da deyim sizə. Yəni Azərbaycan türkü idi. 1927-ci ildə onun belə deyək ki, bir sensasiya yaradan bir əsəri çap olunur Azərbaycanın qədim dili haqqında. Və həmin o əsərində ilk dəfə olaraq Azərbaycanın qədim dilinin məhz farslara yaxın bir dil olduğunu irəli sürür. Hələ o Talışdan söhbət eləmir. O Talış haqqında heç bir məlumatı yoxdur. O artıq sonraki illərdə o başlayır o Talışların məskunlaşdığı İranda yaşınlaşdığı xalqları tədqiq eləməyə, öyrənməyə və onun gətirdiyi bir qərar budur ki, bu Talışlara yaxın olan bir xalqın dilindədir. Yəni, deyək ki, eramızdan əvvəl, ta bu, deyək ki, 14-15-ci əsrlərə qədər Azərbaycanın əsas dili. Əlbəttə ki, Seyid Əhməd Kəsrəvi böyük təzdiqlərə məruz qalır.
Onu bu sensasyon yani o vakit tasavvurun Azerbaycan Türkleri indi bugün dedik 20 milyon 25 milyon birdenbire böyle bir ideali sürmek ki bunların yerli halklardır onlar. Yani aborigen halklardır ama onlarda dil değişik, Türk dili yani Türkleşme prosesi gedir ve bunun esasında da duran esas dil məhz o qədim media dilinin daşıyıcısı olan tanış dilidir. Ya ben yaxud ona yaxın dildir demesi elbette ki bu büyük əksada yaratmıştır. Miller sonradan öz tədqiqatları ilə bunu sübut edir. Və Miller'dan sonra İngiliz alimi Henning daha da irəli gedir. 1954-cü ildə Henning'in Azərbaycanın qədim dili elmi məqaləsi belə deyək ki, şərqşünaslıq sahəsində, elmində böyük bir skandal, böyük bir elmi skandala səbəb olur. Artıq o yeni ideyalar ilə sürür. O talış dilinin heç talış dilinin yalnız bizim bildiyimiz, bizim ərazinin, talışların əhatə elədiyi dili yox, həm də ətraflarda axtarır. Ona yaxın tati dilini axtarır, o tatlarda tat dilində müqayisə edir və birinci dəfə olaraq biz Henning'in həmin kitabında Zaza'nı hatırladır. Və Henning ilk dəfə 1954-cü ildə ilk dəfə olaraq belə bir qərar gəlir ki, bu dil talışlarla Zazaların ortaq məxrəci olan bir dildir. Və mən ilk dəfə bu Zaza sözünü eşidəndə, mən heç bilmirdim ki, bu Zazalar kimdir, harada yaşayırlar. Və dərhal təbii ki, beynimə gələn ilk fikir bu idi ki, bu yəqin ki, Zazalar bu İrandakı hansısa İran dilli xalqlardandır. Və mən o vaxtı artıq siz bilirsiniz, indi böyük tərəqqi var, internet sistemi var və artıq ensiklopedik kitabları başladım vərəqləməyə. Məlum oldu ki, Zazalar bu Türkiyədə yaşayan bir xalqdır. Acaba bunlar Türkiye'ye nece gidip çıkıyorlar? Nece bu Türkiye'de bunların İran gibi bir imperiyadan bu Zazalar hansı? Ve başladım Zazaları özüm için bir heveskar kimi araştırmaya. Ve inanın ki ve ilk defa o Henning'in yazdığı ki Azeri dili yani bunların ortak bakın dururdu tat dili üzerinde. Esas durduğu diller hansıydı? Tat, tati, bunlar farklıydı. Tati i harfiyle talışın birçok lehçeleri ve nihayet Henning'i ondan sonra Yarşatır'ın Columbia Üniversitesi profesörü Yarşatır'ın da Zaza diline mügayiseli lügatını kurması ve böyle çıkır ki yaxşı Zazalar oradan gelir çıkırlar Türkiye'ye. Bu ne vaxt baş verir? Demeli o prosesler haradasa eramızın 10. əsrində, 9-10. Əsrlərində hansı ki deyləmilər ki, bu deyil ki, böyük bir ərazidə kütləvi şəkildə Zazalar köç edir Türkiye tarafa. Ne üçün? Ne baş verir orada? Artık biz bilirik ki, o vaxtdan başlayarak xüsusilə Türk tayfalarının, ondan sonra Monqolların, Tatarların ve kütləvi şəkildə Azərbaycana, İrana, Afganistana bu hərəkət deyək ki, işğalçı müharibələr ve ilyaxır davamı ve güman ki, bütün bu proseslerin neticesinde bu yerli aborigen xalqların büyük bir hissesi köç edir. Ve ben ondan sonra bazı lügatları özüm için başladım tertip elemeye o vaxtlar. Hatta tasavvurluğum bu tahminen, ben yine de bir 30 yıldan önceki bir hadiselerdi. Ve benim bir arzum var idi ki, görsem bir gün biz o Zazaların özünden çıkabileceğiz mi? Veya hala Zazalara kadar İran'da yaşayan, benim fikrimde buydu ki, İran'da yalnız bizim ərazidəki bir talış ləhcəsi. İranda da həmin talış mı? İndi ola bilər ki, məsələn, Astara, Lənkəran, Masallı, Lerik rayonlarında müxtəlif cüzi fərqlər var. Mənim bir arzum da həm də İrandakı o ki, Henningin, mən özür istəyirəm, Əhməd Kəsrəbinin, Miller İranda da olmuşdu, Miller Türkiyədə də olmuşdu. Amma Millerin mən kitabında məsələn Zaza haqqında var, çox qısa cüzi məlumatlar var, amma çox xeyli təəssüf ki, o Zazaları tədqiq eləmir. Amma mən eşitdiyimə görə Millerin atası Zazalar haqqında nəsə yazıb. Millerin atası bu tədqiqatlarında. Və burada təbii bir sual ortaya çıxırdı ki, görəsən o İranda yaşayan, özünə talış deyən, ama farklı diye ki böyle diye ki diline halklar var mı? O vakitler İran'la bizim aramızda bilirsiniz, biz bayağı kedilerdik ve hadsiz derecede büyük serhatlar var idi. Ve nihayet bir gün el oldu ki serhatlar açıldı. 93. o taraftan bir konferans biz geçirmiştik. Bir grup alimler geldi. Tədqiqatçılar geldi ve biz onlarla ünsiyette olanda özlerine talış diyen
5-6 nəfər müxtəlif rayonlardan gələn adamları mən başa düşə bilmirdim. Biz bir-birimizlə ünsiyyətdə olurduq. Məsələn, mən danışırdım ki, filan deyək ki, tədqiqatçı Əsalemdəndir. Biri Masaldandır, biri Şandırmandandır, biri Rizvan Şəhərdəndir, biri Masulədəndir. Onların arasında, onlar hətta özləri də öz aralarında fars dilində danışırlar. Tamı da özünə Hər kəs özünə Bəli, özünə tanış deyirdi. Çox mən başa düşə bilmirdim. Onlar hamı özünə tanış deyir və bir-birini fars dilində danışır, ünsiyyət bağlayır. Və artıq bir anlıq mən yenə də qayıdırdım o qədimə. Azəri dilinin bir ləhcələrinə, yəni Azəri dili deməli vahid bir dil olubmu belə bir dil? Və bu dillər o vaxtı doğrudan mı Azəri dili onları birləşdirib? Və görəsən bu ləhcələrdən hansı bizə daha yaxındır? Hələ mən o vaxtı Zazanı müqayisə eləmirəm. Yəni sonradan biz Türkiyəyə getdik. Yəni bu internet sistemi ki ortaya çıxdı və tədqiqən sərhədlər açıldı və bizə məlum oldu ki artıq yeni bir bizə doğma olan, bizə dil baxımından, bizə bütün etnografik cəhətlərdən çox yaxın olan bir Türkiyədə yaşayan bir xalq var. Mən bir daha deyirəm, bunu kürdlərlə biz qarışdırmayaq. Kürdlər tamam başqa adət düzdür. Onlar da bizim dilimizə dil, qan qardaşlarımızdır. Amma dil baxımından da bir ailəyə daxil edir. Amma onlar bir çox cəhətlərinə görə fərqlidir bizdən. Yəni talışlardan tamam fərqlidir. Zazalardan da fərqlidir. Ve böylelikle bizim bu tədqiqatlar... Müştədə tabii çok güzel şeyler anlatıyorsun. Dünyada zulüm devam ediyor, sömürgeciler devam ediyor. Sizlerin diliniz gibi, kökenleriniz gibi aynı acıları Zazala da paylaşıyor. Tabii bu konuda yeni gelen arkadaşlar için ben Halil, Doktor Halil Mehmetov'dan biraz bahsetmek istiyorum. Doktor Halil Mehmetov 4 sene Rusya'da cezaevinde yapmış Talış dilini savunduğu için 1990'larda Rusya'nın Üzül istirəm yani Hilal Bey bir hapis yapmış Azerbaycan'da. Tabii ki Talış hərəkatına birbaşa bağlı değildi bu. Yani bu tam başka bir maddeydi. Yani bir biz şerleme diyoruz. Tam farklı bir maddeyle hapis yapmış. Ama tabii ki konu bu olmuş olabilir. Yani alim adama narkotik maddesiyle ve tam alakası olmayan bir maddeyle hapise atmışlar. Bir cezasını çekmiş. Yani ama Hilal müəllim bizim önce gedən insanlarımızdan riyaziyyatçı alimimizdir. Azerbaycan'ın hem Talış camiyasının önemli kişilerinden biridir. Yani bugünleri Talış halkı varsa onun sütununu koyan insanlardan biridir. Bizim için çok değerli insanlardan biridir. Yani Hilal müəllim hem tarihi, hem folklor, hem Talış halkının medeniyetinin inkişafında önemli iş gören insanlardan biridir. Yani bizim izleyicilerimiz de varsa, katılmışsa, yani bu bilgini alsın. Yani yeni varsa ben de Leyla, ben de Atış TV'nin sunucusuyum. Biz Azerbaycan'da Azerbaycan Talışlar İctimai Şurasını kurmuşuq. Həfsuslar olsun ki, hal-hazırda Azerbaycan devleti bizim qurumumuzu qeydiyyatdan, yani resmi qeydiyyatdan, devlet kaydından geçirmeye izin vermiyor. Çünkü Talış sözü var, bizi gel, get, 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 yere salıblar. Mesela ki, ben sizin dün bir programınızı izledim. Siz yani daha çok iyi bir durumda. Siz niye? Çünkü siz istediğinizde Zaza Partisi yaradabilirsiniz. Zaza adında dernekler yaradabilirsiniz. Yani Türkiye devleti buna size icaze verir yapmaya. Ama bizde Azerbaycan'da bu ciddi şekilde bu konuda problem var. Yani Talış geçen her bir ne mövzu varsa buna mütləq qadağa getirilir. Mesela Talış restoranı restoran açmak istəyirsə Talış restoranı yapamazsın. Menüda Talış yemeği ya Talış tendiri, Talış toyuğu yazmak istəyirsə Talış sözünə görə yasaklar getirilir. Veya Azerbaycan'da bir insan aile çocuğuna Talış ismi vermek isterse devlet bir yasa çıkarttı resmi olarak ki
Talış sözü utanç verici isimlərə daxildir. Yəni sürekli talış və talış ismini baskı altında bir şəkildə açıq olmasa da dolayısı yolla bunu edir. Yəni hal-hazırda Azərbaycan demir biz talışlara qarşıyıq, biz talışlara icazə verməyəcəyik. Heç bir şəkildə dövlət rəsmi olaraq bunu açıqlamasa da, amma günün sonunda biz gördüyümüz işlərdə və hər hansı bir aktivitə yapmaq istəsək də, biz dövlət tərəfindən bazı sıxıntılar görürük, bazı maniyələr görürük, bizə inkişaf etməyə icazə vermirlər. Məsəl üçün biz okullarda deyirik ki, bizim dilimiz olmalıdır, yeni kitablar nəşr edilməlidir, buna izin verilmir, icazə verilmir. Yəni üniversitələrdə hocalar, müəllimlər məzun olmalıdır ki, məktəblərdə, okullarda talış dilini tədris etsinlər. Bu da təmin edilmir dövlət tərəfindən. Bu sadəcə talışlar üçün deyil. Azərbaycanda yaşayan ucinlər var, ləzgilər var və digər xalqlar var. Bu proses onlar üçün də geçərli. Talış xalqı daxil olmaqla. Çox təşəkkür edirəm. Çox təşəkkür edirəm. Təbii 1990'da Sovyetler Birliği yıkılıyor. Sovyetler Birliği'nin yıkılmasıyla birlikte taluşlar hükümet kuruyor. Bunların 3 aylık bir hükümetini daha sonra Azerbaycan sömürgecileri tarafından dağıtılıyor. Zazaların gördüğü. Yani onu da biz açıklama verelim. Yani sizinle olsun. Yani Azerbaycan 90'lı yıllarda Qarabağ müharibəsi içindeydi. Yani ülke içinde müəyyən gruplar arasında daxili intrigalar vardı, tartışmalar vardı. Yani hükümet üstünde dava vardı. Yani devlet belə deyək ki, bölgüsü vardı. Ve tabii ki bu devleti kurmak isteyen talışlar da vardı, bu devletin kurulmasını əleyhine olan insanlar da vardı. Yani bu devletin ayak üstünde kalmamağının bir çox səbəbləri var. Bu həm talışlar tərəfindən bu dövlətin qurulmasına bir dəstək verilmədi, yəni bir savunma olmadı. Yəni bu kurucular yəni dağıldı, bu dövlət 3 aydan sonra dağıldı. Çünki onun sütunu yoxdu, təməli yoxdu, anayasası yoxdu. Yəni salam Baladadaş müəllim, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Xaşınəş. Evet, devam ediyoruz. Ondan sonra tabii konumuza sorular soracağız. Talış hökuməti tarixində ən Azərbaycan demokratik dönəmində Talış Muxtar Respublikası qurulur. Amma həm talışlar tərəfindən əksəriyyət hamısıdır. Yəni buna dəstək verən insanlar da oldu. Əksəriyyət tərəfinə və dövlət tərəfindən buna dəstək verilmədiyi üçün bu cümhuriyyət ayaq üstə, yəni bu muxtar respublika ayaq üstə qalmadı və dağıldı. Və hal-hazırda sadəcə tarix olaraq Azərbaycan tarixində bu vardır. Bağdaş, mənim sizi xoş gördük. Mahmud bəy, icazə izin verirsinizsə, mən təqdim edeyim, sizə də biraz yardımcı olum. Bağdaş müəllim Belarusiyada hal-hazırda yaşayır. Bizim tarixçi alimlərimizdən biridir. Yəni, talış tarixini araşdırmasında çox önəmli işlər görür və həm də talış tarixinin Rusiyada, Belarusda yani media xalqların tarixini anlatmasında, dünyaya çatdırılmasında, bunun araşdırmasında çox böyük işlər görür Baladadaş müəllim. Yani bu böyük işlər görən insanlardan biridir. Evet, başka bir soru var Halil Bey'e. Diyorlar ki, Hilal Bey'e pardon, Hilal Bey'e siz diyor birazcık arkadaşınızla talışça konuşun, biz sesinizi duyalım arkadaşlar diyor. Hani ses tonu nasıl konuşuluyor, Zazaca'ya benzerliği var mıdır? İkiniz arasında nasılsınız, iyi misiniz, nereden geliyorsunuz, benzer birazcık konuşursanız seyirciler dinlemek istiyor. Ondan sonra devam edersin. Çok, Leyla Hanım, xoş olma. Xoş olma. Az, xeyli şum ki, ama oxu ki, Zazade xalqi, ünsiyyət münkardı. Kimi hırdanatik o arzum hesbe ki de zaza xalqı kiye avun ki davunla alaqa bakamun ve şükür ve xudu ki ömrüş ama cunina efir adamun deşte zaza bavun, bran, hovun ivir adamun ama vaxtina azu sorbana
ilk adabamın, ilk badabamın, ilk zamin adabamın. Asad talerci bu vardaşı ki hazır soruysa veye diyarubamın. Yandıkı hayli diyarubamın. Ancak hıdı ucanan ruzi babayım interneti ku, sistemi ku bama imkan uçtuğa ama nasıl bu ünsiyet kardamı ve ünsiyeti barpa kardamı. Ha şuman şumanan Mahmud Bey'i teşekkür kardamı ama hayli minnettarıyım. Jigu gıla imkan uçtuğa bana. Şumanan dese kalma bu utanam Leyla Hanım. Bu da çama zaza buran hovuna bulmasın. Az fikirdim ki çama tamaşakın başa daşı Çimisi Hanım az çivottam işini çivottu and az teşekkür kardım zaza tamaşakın minnettarım ki İle Leyla Hanım başma bağıtımın ama ama toluşa da vuttamı barz, barz vuttamı. Yani hündür, tırkım vuttan, tırkım vuttan yüksek, barz vuttamı. Ama vuttan berz, berz vuttan, zazaca berz vuttamı. Ama berze, berze. Ama vuttan barze. Azarice, az ki kapımca, kadime Azari zıbuni, kadim Azari dili, Azarine vuttan berz. Yani Azerice, Azerice, kadim Azerbaycan'ın zavuna da ad berz, berze. Ve yahut peki tamın sor, sor ildir. Ama bu tamın sor. İ sor, yani bir il, sor. Avun vuttan zaza vuttan ser. Farsun, Kürdün vuttan sal, sal vuttan. Ama vuttan tamın toluşun vuttan sor. Azerbaycan'ı tırkın vuttan il, yani güneş ili vuttan. Yum, mesela hayli şey des, des çiçe des, Azer desit Paruski'de, ürüsün vuttan des, on, on. Avun vuttan zaza vuttan des. Des Azer gadime Azari zavuna da, Azari lafıdan desi. Avun Fars vuttan dah, dah, Kürce vuttan de, de vuttan. Ama talışı vuttamun da. Ve yokut, خیلی از خانونا نیسته مثلا قدیمه آزاری سخانی کو آزاری کو همون هرز بودن هرز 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 ارزه زازا چا ارز فارس چا هل بودن هیل بودن شدوی شدو داشت مثلا بود همون یعنی خیلی سخانون قدیم آزاری زبونی و مقایسه بکامون زازا و تالشی زبونی خیلی سخانو بیانده Oxşaqdan, bayandı piyo eqinidən, bayandı sapi eqinidən. Bu baxşanan Mahmud abi, əmanin, saçma, yo, az diyakardan, bu baxşanan məni diyak. Məsələn, m, m, qalxori vuddan, m vuddan, əmun vuddan, m, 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 az, əmun azam vuddan, m nam vuddan, mən əmə. Səzənə dənim, Mahmud abi çiç vuddan, məsələn, məsələn, bu baxşanan, Evet, bu kadar yeterlidir zannediyorum. Çünkü siz devam ediyordunuz bir arkadaşlarımızın sizin biraz önce anlattıklarınız Zaza şeyi Zaza ile talişlerin yakınlığı hakkında araştırmalarla ilgili bilgiler var mı? Bəli, bəli. Bu hayli bilgiler ümumiyyətlə mən bir dənə sizə şey deyim. Mən bunu vaxtıyla Henning'i məqalasını oxuyanda 1954-cü ilin məqalasıydı. Henning, mesela bayağı ki qeyd elədim mən sizə İran dillərində o talış dillərinin müxtəlifliyini. Yəni o da onu araşdırır. Yəni güman ki o İranda olub, çox tədqiqatlar aparıb və çox maraqlıdır ki o da durur Zazayına talışlarının ortaq məxrəcində durur. Və həmin bu lüğətin çoxunu da o vaxtı mən elə onlardan götürülmüşdüm. Yəni Sözü. O vaxtı... Bəli, o Henning məqaləsində, sonra Yan Şatir də öz məqaləsində bunu yazır. Və sonra indi bir-iki kəlmə Mahmud abi bayaq bir söz dedi ki, mən gördüm ki, bir yəni qısa bizim haqqımızda bir informasiyada bir sözlə dedi ki, 4 il Azərbaycanda, mən sizə buna bir aydınlıq gətirim, qısa bir cümlə ilə bir aydınlıq gətirim. Buyurun. Mən 30-cu illəri
Mahmud abi, mən baxdım ki siz siyasetçi olmuşsunuz. Mən özüm siyasetin mərkəzində duran adamlardan biri olmuşam. Yəni uzun illər Azərbaycanda ilk Talış partiyasının firqəsinin rəhbəri olmuşam. Yəni Talış Xalq Partiyası. Bu partiyanı bizə rəsmən qeydiyyata qoymadılar o vaxtı. 90-cı il, 92-ci ildə biz bunu bu partiya Azərbaycan Xalqlarının Bərabərlik Partiyası adına qeydiyyata aldıq və o vaxt mən qeyd elədiyim kimi bizim tədqiqatlarda, yəni 30-cu illərdə Zülfüqar Əhmədzadə, Müzəffər Nəsilli, Böyük Ağa Mirsalayev və digər şəxslər ki, repressiyaya məruz qaldılar. Yəni artıq onları tədqiq etdikcə mən başa düşürdüm ki, bir gün elə bizim özümüzü də belə təhlükə gözləyə bilər. Yəni dövlətlərin öz apardığı müəyyən siyasətlər var. Yəni xalqlar, xalqların arzusu nədir? Xalqlar dinc, əminamanlıq istəyir. Xalqlar bir-birinə ünsiyyətin bərpasını istəyir. Məsələn, biz niyə də gərək istəməyək ki, bizim Türkiyədə yaşayan bizim qan, dil qardaşlarımızla ünsiyyətimizi bərpa edək və yaxud İranda yaşayan. Amma mən bilirdim ki, gecdiz. O müəyyən siyasi baxışlara uyğun olmadığı üçün və təbii ki, bunun da biz bədəlini alacağıq. Yəni bu tədqiqatların da. Hətta İrandan deyək bayaq qeyd elədim. Bizim tərəfə gələn o tədqiqatçıları götürək. O tədqiqatçıların özlərinə qarşı da müəyyən təzyiqlər oldu sonralar. Yəni biz bunu gözləyirdik. Yəni belə deyək ki, əgər biz doğrudan da nəsə bir elmi bir tədqiqat aparmaq istəyiriksə, nəsə bir öz xalqlarımızın tərəqqisi naminə nəsə eləmək istəyiriksə, biz gözləməməliyik ki, məni nə vaxtsa dediyim bu və yaxud ehtiyatsız fikrə görə və yaxud hakimiyyəti dövlətlərin marağına uyğun olmayan mövqeyi mən ifadə etdiyimə görə məni həbs edə bilərlər, hətta qətl edə bilərlər, terror edə bilərlər və ilaxır. Bundan çəkilmək lazım deyil. Yəni, xalqın fədaisi, xalqın fədakarı, heç nədən çəkinmədən, qorxmadan, necə deyərlər, Bismillah deyib, yəni Allahın isminə haqqın, ədalətin yanında olmalıdır. Öz, yəni əlindən gələni əsirgəməməlidir. Bax, belə deyək. Allah müəllim, yəni mən bunu yəni, istəyərim ki, sadəcə tamaşaçılarımız da bunu anlasın. Yəni, Sovetlər Birliyindən çıxan bir ölkədə birdən-birə biz talışıq, biz özümüzü ifadə etmək istəyirik, biz asimilasiya olmayacaq deyən xalqlardan, ki, xalq qalmışsa onlardan biri biz idik. Çünki biz görürük ki, Azərbaycanda tatlar, fars xalqları asimilasiyan olublar. Artıq özlərini türk deyirlər, özlərini türk kimi dərk edirlər. Azərbaycanda bir talışlardır, bir də ləzgilərdir, hansı ki, bir də uci xalqıdır, hansı ki, Alban ərazisində yaşayır. Yəni, ən çox Azərbaycanda ayaqda durmaq üçün dirənən xalqlardan biri talışlar, ləzgilər, ucilərdir. Və sovetlər dağılandan sonra təbii ki, sovetlər məntiqi ilə, ağlı ilə hələ də dövlətdə çalışan insanlar vardı, hələ də var və onların əsas məqsədi nə idi? Elmlərdə, kütüphanələrdə bütün kitabları, eskidən yapılmış elmi araşdırmaları toplayıb yığışdırsınlar ki, talışda, ləzgilər və ya tatlar və ya digər xalqlar bir elmi araşdırma etmək istədiyində heç bir əllərində referans olmasın, məlumat olmasın və doğrudan da biz tat xalqın nümayəndələrinə danışırıq, onlar kitab yazmaq istəyirlər, elmi yerlərə gedirlər və heç bir elmi araşdırma bir kitab yoxdur və sağ olsun bizim talışlar, Rusiyada yaşayan talışlar, Belarusda yaşayan talışlar, biz Sovetlər Birliği olduğumuz üçün bütün elmi kitablar, məqalələr, hər şey arşivlərdə, hər dövlətin kütüphanəsində var və məsəl üçün siz Azərbaycanda tapa bilmədiniz, bula bilmədiniz kitabları Rusiyada ya Belarusiyada kitabxanada, kütüphanədə, yəni orada bula bilərsiniz, tapa bilərsiniz. Və Rusiyada, məsəl üçün Hilal müəllim olsun, Baladadaş müəllim olsun, digər alimlərimiz olsun, yəni Rusiyada kitabxanalarda tapılan, arşivdə tapılan məlumata əsasən biz bu günləri özümüzə qayıda bilirik, hansı məlumat toplaya bilirik, hər hansı bir elmi araşdırma eləyə bilirik. Yəni, əslində olsun ki, Azərbaycanda bu məlumat limitlidir. Amma yenə də Azərbaycanda baxanda 20 ilə, 15 ilə, 30 ilə nisbətən o şovinistik, agresiv, represiya olmasa da belə bir ruzə verən, püskürən, qışqıran olmasa da biz bugün dövlətimiz, Azərbaycan dövləti multikulturalizmlə danışır, yəni bütün xalqlara bərabərliyi vardır deyə deyil.
Ne kadar var tabii ki özü özünde böyle bir sual altındadır. Yani multikulturalizm bir medeniyeti. Ama bugünler biz yani mesela bizim talış zonamızda bize mecbur edirler ki biz talış demeye canup diye. Canup Türkçe yakin ki güneşin doğduğu yer. Ne derler? Güneş batan yerde canup aslında yazımdan çıkıp nedir onun adı? Yani bir canup bölgesidir. Yani talış sözünü oradan yığıştırmaya çalışırlar. Veya Talış bölgesinde yayınlanan televizya var Lenkeran TV. O Lenkeran TV'nin neyinirler? Yani orada Talış dilini yayın elemeye yani icazə vermirlər. Yani diller ki, Lenkeran'da Talış zonasında televizya varsa orada ancaq Azərbaycan Türkçəsiyle danışılmalıdır. Qətiyyən bir cümlə Talış dilinde olmaz. Ama bugünləri biz internet zamanında yaşayırıq. Bugün internetin sayesinde ne olsun ki Azərbaycanda ATV veya bugünləri TRT bizim haqqımızda məlumat vermir, bizi birləşdirmir, bizi maarifləndirmir. Bir internet var. İnternetin sayesinde, teknolojinin irəli getməsinin sayesinde biz bugünləri bir-birimizlə əlaqə qura bilirik. Geçen bizim verilişimizdə Vedat Bey vardı. Çok önemli məlumatlar paylaşdı bizimle. Yani bizim tarixçilər de onun üstünde işleyecekler. Tarixçilərimizin razı olduğu ve razı olmadığı məqamlar oldu. Tabii ki tarixçilər oturmalıdır masaya. Ama yani biz bu günleri yaşamak için ne kadar alimlerimiz oldu, ne kadar alimlerimiz hapsedildi, ne qanlar töküldü. Ama hiçbir şey yani bizim bugünümüzü, bugünkü Zazayla Talışların canlı yayını, ünsiyetini, birbirinin tarixini araştırılmasını, birleştirmesini artık hiç ne pozabilmez. Çünkü biz artık başka dövrde yaşayırız. Her dövür öz kaydalarını dikte edir, öz kurallarını, öz kaydalarını koyur ve biz ne hoş bize ki biz bu kadar represyalardan sonra, bu kadar çetinliklerden sonra ben tabii ki bilmek isterdim ki Türkiye'de Zaza yolunda helak olan tabii ki şehitler vardır. Onların isimlerini bilmek isterdim. Mesela çünkü bizde Novruzəli Məmmədov var, Əhəd Muxtar var ve diğerleri var. Hansı ki özlerini bu yolda şehit ettiler. Yani Talış yolunda bu halkın, medeniyetin, dilin ayak üstünde kalmağı için özlerini şehit ettiler. Yani eğer biz bugün bu kadar zulümden geçenden sonra ölmedik, hele de biz Talışıq, Zazayıq deyir ise demek ki bundan sonra hiç kez bu halkı öldürebilmez. Bizim sadece beraberliğimiz, birliğimiz, kardeşliğimiz bu prosesi güçlendirebilir. Birbirimize destek olabilir ki biz artık itmemişik, batmamışıq, biz varıq, biz birbirimizi tapırıq. Yani yəqin ki bu da dünyanın haqqı ədalətidir ki, yani haqq ədalət bir gün özünü tapacaqdır, öz yolunu tapacaqdır. Yəqin ki, belki biz bunu hiss eləmirik, dərk eləmirik, anlamırıq. Yəqin ki dünyanın da Allahın da haqq ədaləti budur ki, biz internet vasitəsilə bir-birimizi tapırıq, məlumat ötürürük. İstərdim Hilal müəllim, siz de bu mövzuda fikrinizi bildirəsiniz. Mən görürəm ki Mahmud bəy, texniki bir sorun oldu, biz canlı yayındayıq. Çok maraqlıdır ki Leyla Hanım, görürsünüz biz ne kadar etibar elədilər bizə. Öz evlerini verdiler bizə, özleri de çıkıp getdiler. Ama çok sağ olsun, biz teşekkür ederim. Yani tam arxayın ola bilərlər ki, ev etibarlı əllərdədir. Yani bizim özleri özüne getdi, inşallah qayıdar, yəqin ki Baldadaş müəllim de qayıdar. Benim doğrudan da arzum idi ki bir gün biz Zazalarla, biz ünsiyyət bağlı. O vaxtı mən eşitmişdim ki 10 millərlə talışlar yaşayır Türkiyədə, hələ 80-ci illərdə. Və bir yazımda da vardı. Mən o vaxtı inana bilmirdim ki, o ki mənbələrdə, həmin o talış deyəndə Zazaları nəzərdə tuturmuşlar. Onlar bilirsiniz, o düz dinli müxtəlif, mən sözdən söz çıxartmaq niyyətində deyiləm. Çünki bu qorxuram, səhv edeyim. Məsələn, za nədir? Za, o arılar var, arılar. Arı bölünür, böyük bir dəstə əmələ gətirir. Yəni, orada doğum artır filan. O za, o mənbədir, artma, yəni zazan. Məsələn, onlar özlərinə zazaki deyirlər, deyək, zazaki xalqa. Yəni, bu doğrudan da bu xalq bugünə qədər özünü qoruyub saxladı. Və indi o vaxt oxuyurdum 2-3 milyondur. İndi onlar deyirlər ki, daha çox, 10 milyondur, nə qədərsə daha çoxlar məsələn. Talışlar və yaxud siz bayaq qeyd elədiniz, Sovet xalqı yaratmaq istədilər. 36-cı ilin konstitusiyasından sonra
eksperimente son koydular. Dediler daha bəsdir. Bütün 200'den 200'e yakın biz xalqa verdik. Hər öz məktəblərində, dilində danışdılar, oynadılar. İndi bəsdir. İndi Sovet xalqı yaradacaq. Sovet xalqı da ki, biz bilirik ki, o əslində Rus dili deməkdir. Rus xalqı deməkdir. Yəni əslində baxanda bütün digər xalqlar da tədricən ruslaşmalı idilər. Məsələn, Orta Asiya respublikaları artıq onların heç ali məktəblərində öz dillərində heç nə yox idi. Artıq Rus dilində idi universitetlər. Yəni bu tədricən gedirdi bu proses və bu Azərbaycanda da gedəcəkdir. Azərbaycanda da həmin proses gedəcəkdir. Yəni Azərbaycanda da tədricən artıq biz hər işdə öncü, birinci olduğumuz kimi Azərbaycanda da dərhal milli azlıqlarının bütün dillərindəki kitablar, qəzetlər darmadağın edildi, məhv edildi. Artıq kitabxanalarda heç nə tapılmazdı. Amma yenə də sağ olsun, şükür olsun ki, Moskvada, Leninqradda nümunə kimi bir iki nüsxəni saxlamışdılar. Biz bayaq qeyd elədik, biz çalışlar və yaxud biz millətçi deyilik. Millətçi nədir? Əlbəttə millətçi xoş mənada, xoş mənada. Millətçilik yaxşıdır. Yəni xoş mənada hansı mənada? Yəni yeməyə ki Leyla xanım siz deyəsən düz qoymamısınız şəklinizi. Leyla xanım. Mən Leyla xanım eşitmə. İndi məni tam indi tək tanha məni saxladınız burada. Yox, mən buradayam. Yəni, Vedat bəy aradı. Yəni yeni bir link göndərib, yəni ora qoşulmaq. Ha, Vedat bəy. Mən fürsət Vedat bəy də deyirsiniz də, onu deyirsiniz. Üzr istəyirəm Vedat Mahmud bəy, üzr istəyirəm. Mahmud bəy, mən fürsət var ikən mən fürsət yeni linkdə, yeni proqramda görüşərik tamaşaçılarımızla son 10 dəqiqəmizi. Oldu, salamat olun. Sağ olun. Evet, tekrar hoş geldin. Benden değil, çok çok yüklü bir şekilde engellemek istiyorlar yayınımızı. Ondan dolayı diğer arkadaşa haber verdiniz mi? Evet, Hilal Bey gelecek. Siz yokken biz diğer yayını aldık, götürdük. Bayağı bir bilgi aktardık izleyicilerimize. Umarım ki bakmışlardır. Bir sorun yoktur orada. Evet, üzgünüm. Evet. Teknoloji dünyada yaşayırıq. Yani canlı yayın edirik, evden yayın edirik. Yani evden de teknik sorun olabilir. Yani bunları çok görmemek lazım. Günün sonunda biz bir profesyonel CNN değil, BBC değil. Yani evde bilgisayarla, telefonla yayın eləməyə bilgi, məlumat ötürməyə çalışırıq. Engelleme vardır. Yani bu kadar olmamıştı. Yüklü miktardan haberi engellemek için bir takım şeyi gönderiyorlar. Evet, kaldığımız yerden devam ediyoruz. Hilal Bey, siz de kusura bakmayın. Buyurun. Teşekkür ederim. Mahmud Bey, bayağı bilmirəm eşittiniz ya, yok. Dedim ki, siz de evinizi verdiniz bize, özünüz de çıxdınız, getdiniz. Biz de Leyla Hanım'la qaldıq Zaza TV'de. İndi tam etibar edə bilərsiniz inşallah. Yani ki, tam hesab edə bilərsiniz ki, arxayın ola bilərsiniz ki, etibarlı əllərdədir Zaza TV. Ona görə də biz sizsiz davam elədik bir neçə dəqiqə. Yəni sizin TV-yə təşəkkür edirik. Olur, yəni texniki imkanla, texniki belə qüsurlar olur. İnşallah bu da yahu bu da gedər. Deməli, bayaq biz söhbət elədik ki, yəni Sovet xalqı Rusiyada, SSR-də yaratmaq istəyirdilər. Yəni, bütün xalqları birləşdirib. Eyni proses Leyla xanım elə bizim qardaş Türkiyədə də gedib, İranda da gedib, yəni başqa yerlərdə də gedib. Yəni, məsələn, deyək ki, elə Türkiyənin özündə də, yəni bugün adətən biz özümüzü bir şey götürürük, o proses Türkiyədə də gedib. Yəni, Türkiyədə də türkləşmə, yəni vahid xalq olma. Məsələn, bizim qonşu müharibə apardığımız, deyək ki, Ermənistanı görək, Ermənistan bugün mono dövlətdir. Mono dövlət. Heç bu nümunə üçün ola bilsin ki, Yezidi kürdlərini qismən orada saxlayıblar, müəyyən bir qismdə. Bir qismi saxlayıblar ki, hə, bu güya ki, bu xalqın da nəsə var deyək. Yəni mono dövlət. Bu onların o xalqlar, o dövlətlər, o hakimiyyətlər ki, düşünürlər ki, mono dövlət yaratmaqla nəyəsə nail ola biləcəklər. Onlar səhv edirlər. Bax bugün, yəni siz bugün
Mən yenə də görsün, o mono dövlət yaratmaq istəyən Ermənistanın başına gələn, yəni bu Qarabağ müharibəsi başına gələn, yəni o hiləgərliyin sonun nə cür bitdiyində şahidi oldunuz. Biz hamımız şahidi olduq. Yəni bu bilirsiniz, Hilal müəllim, yəni Türkiyə belə deyə də Türk bir irqin adıdır. Xalqın, toplumun adıdır. Yəni, məsəl üçün, mənə elə gəlir ki, gəlirsən, bu Osmanlı dövləti, Süleymani dövləti, ya nə bilim, Beyazıt dövləti olsaydı, burada Türkiyədə bu qədər problem olmazdı nəinki Türk adı. Çünki Türk adının qoyulması ilə, yəni həm Zazanı, həm Kürdü, həm Lazı, həm Yunanı, həm digər xalqları da üstündə Türk adı qoydu. Sən Türksən, yəni. Bəli, bəli. Yani bir soyun, bir toplumun adını koydular. Tabii ki öz dərk eləyən xalqlar deyir ki, mən Türk deyiləm, mən Zazaya, mən Türk deyiləm, mən Kürdəm, Yunanam və ya Rumam ya da başqa xalqam. Yəni sizin Ermənistanla gətirdiniz. Yəni ola bilsin ki, yəni 30-cu, 40-cı illərdə o belə aqressiv türkləşmə prosesi var idi, amma yəni tarix nəticə etibarilə onu göstərdi ki, bu uğurlu bir siyasət deyildi. Heç kəs Zazanı türkləşdirə bilməz, heç kəs Kürdü türkləşdirə bilməz. Zaza da Kürddür, Türk də Türkdür. Yəni hər kəsin öz yeri var, hər kəsin öz tarixi var, hər kəsin öz mədəniyyəti var. Limonla nə bilim siz alma suyunu qarışdıraraq portakal suyu ala bilmərsiniz. Yəni hər şeyin öz kimyası vardır. Hər şeyin öz yeri vardır. Yəni təbii ki biz daha öncəki verilişlərdə də bunu vurğuluyuruq. Məsələn, niyə Rusiya bugün güclüdür? Niyə Amerika bugün güclüdür? Çünki Rusiya öz dövlətinin içində fərqli federativ ölkələri saxlayır. Amerika öz ştatlarının, dövlətlərinin içində fərqli millətləri bir yerə yığıb, hər kəsə özgürlük haqqı verib, hər kəsə konstitusiya verib, öz dilini saxlamaq, ayaq üstə saxlamaq. Bir şərtlə ki, sən varsan, sən bir dövlətsən, amma mənə tabisən, Vaşinqtona tabisən ya da Moskvaya tabisən. Amma sən özgür bir dövlətsən. Yəni bu günlər yəqin ki Türkiyənin təməli orada qoyulsaydı ki, yəni sən Qazasan, Kürdsən, Lazsan və amma mənə bağlısan, bu gün mən dövlətin sahibi mənəm. Yəqin ki bu qədər problemlər yaşanmazdı. Bu qədər radikal problemlər yaşanmazdı. Mən belə düşünürəm. Daha bu proseslər daha sivil qaydada, daha sevgi ilə, məhəbbətlə gedərdi. Daha yumşaq gedərdi. Yəni çünki biz görürük ki, yəni Çeçenistanla Rusiyanın savaşı oldu. Yəni nə qədər radikal keçdi. Yəni orada başqa məqamlar da vardı. Günün sonunda Rusiya qazandı. Çünki Rusiya bugün Çeçenistana hər bir özgürlüyü verib, yəni bir şeyləri limitləsə də, alsa da ona. Amma bugün Çeçenistanın bir dövləti var, öz İslamını yaşayır, bayrağı var, konstitusiyası var, öz mədəniyyəti var. Yəni bu mövzuda mən fikirləşirəm ki, Rusiya olsun, İran olsun, Azərbaycan olsun, yəni yaxşı nümunələri götürmək lazımdır. Yəni yenidən Amerika kəşf eləmək lazım deyil. Yəni artıq bir dünya təcrübəsi vardır, bir çalışan bir proses vardır, müharibəsiz, davasız, qırğınsız. Bu prosesləri yəni kopyalamaqla heç kəsə ziyan gəlməz. Yəni evet, şimdi bizi izleyen Zerveş Deza, Komüner TV, Saadet Altun, Bakı Yavuz, Ayhan Varan yanımızda, efendim Mehmet Tezel, Ürfi Ekin, hepiniz hoş geldiniz. Çok çok teşekkür ediyoruz. Programımızı ikinci defa yarıda kaldı. Programımıza yeniden devam ediyoruz. Bizi izlediğiniz için size teşekkür ediyoruz Leyla Hanım. Arkadaşlarımızın size selamları var. Hilal Bey'e selamları var. Hoş gelmişsiniz. İnşallah bundan böyle başka zaman gene programlar yapacağız. Evet, Ayhan Bey bizim Zazavi kardeşimizdir. Kendisi dil bilimcidir. Çok Farsça bilir. Birçok dilleri İngilizce bilir. Zazaca zayıftır biraz ama diğer dilleri güçlüdür. Siz hoş geldiniz. Ayhan Bey hoş geldiniz. Hoş bulduk. Konuklarımıza bir sorun var mı? Geliyor mu? Efendim? Alo? Bence Ayhan Bey'de bir internet sıkıntısı var. Biz Mahmut Bey devam ediyor muyuz yoksa siz artık programın ikinci kısmına geçiyorsunuz? Biraz daha devam ediyoruz. Hilal Bey'i dinliyoruz. Hilal Bey tabii
bu tarihler gerçektir ama acılarımız aynıdır. Bundan böyle Zazalarla Talişler yakın kardeşler, kardeş halklardır. Bunlar birbirleriyle nasıl dayanışmaya girer, birbirlerini nasıl daha iyi tanır, nasıl birbirine güç katar, birbirine sahip çıkar. Çünkü biz de demek ki sahipsiz değiliz. Biz de artık biliyoruz ki kardeş halklarımız, talişler var. Birbirimize hangi konularda nasıl birliktelik sağlayabiliriz, nasıl dayanışmaya girebiliriz? Hilal Bey'den dinliyoruz. Teşekkür ederiz bir daha size. Biz indi terk etmemişten önce ben bir dege yani biz Leyla Hanım'la biz inşallah terk ederiz. Yani baktığımız da kendi mektuptu. Ve inşallah siz devam edersiniz. Ben bir daha size teşekkür ederim. Bir daha ben Vedat Bey'in Profesör Vedat Haymak'ı da dinledim. Çok hoşuma geldi. Yüksek seviyeli. Ben çok şadım ki Zaza halkının artık böyle görkemli alimleri, profesörleri var ve artık halk tanınar öz yallarıyla, öz nurlu insanların elmi zekalarıyla. Yani halkın hukuklarını, onun elmi, onun medeni hukuklarını müdafiye edecek ilk önce onun karşısında, kabağında giden ziyalıları olmalıdır. Yani savadlı, derrakeli, hikmetli insanlar olmalıdır. Siz yani ki eşitmişsiniz Həsən Bəy Zərdabi olub, Azərbaycanın görkəmli yazarı, Azərbaycan belə deyək mətbuatının banisi. Onun Dil Davası əsəri var. Mahmud Bəy başdan o dedi dava haqqında. O Dil Davası yazısında o yazır ki, biraz məcazi mənada izah edir. Deyir, əgər bir sürü, yəni bir qoyun sürüsü gedib, harasa gedib səhv bir istiqamət tapırsa, bunun günahı ilk öncə çobanlardadır. Yəni çoban onları düzgün idarə etmir. Yəni o dillər ki, Azərbaycanda da, o misal gətirir Dil Davasında Azərbaycanda, o itməkdə olan talış dili, tat dili, ilk öncə onun önündə gedən insanlarda günahı görür. Ona görə də bugün biz ilk öncə məsuliyyət hissi xalqın önündə gedən insanlarda olmalıdır. Əlbəttə ki, çətin günlər ola bilər. Dövlətlərin, hakimiyyətlərin apardığı sərf siyasətin nəticəsini xalqlar çəkir. Əlbəttə ki, bu yolda həbslər ola bilər, terrorlar ola bilər, hər şey ola bilər. Ancaq biz onu düşünməməliyik. Haqq və ədalətin ipindən tutub getməliyik. Və inşallah Allah da bizə bu yolda necə deyirlər, arxa olar. Əgər biz haqda olduğumuza tam əmin iksə. Və şükür Allaha ki, bugün biz Zaza xalqı ilə ilk körpünü, belə deyək, artıq Leyla xanımın bir neçə müsahibələri çıxmışdı. Amma bu qədər canlı belə bir formada olmamışdı. Və biz çox şadır. Buradan bir daha bizi dinləyən, bizim 30 ildən öncə arzularımız olan, bir gün olacaq mı görəsən biz Zaza xalqı ilə qardaşlarımız bir qanımız və cismimiz ruhumuzla birgə bir ekran arxasında ünsiyyət quraq. Şükür Allaha ki bu nəsib oldu və artıq hesab edirəm ki bu bir ilk başlanğıcdır və inşallah davam eləyəcək və bizim də Türkiyədəki belə deyək doğmalarımız var və sizin də həm İranda, həm Azərbaycanımızda doğmalarınız var. Və inşallah bizim biz tanışlar o multikultural bəzən dəyərlərdən danışırlar Azərbaycanda. Biz süni multikultural deyilik. Biz multikulturalizm biz tanışların qanındadır, cismindədir, ruhundadır. Biz əzəldən multikultural olmuşuq. Biz bütün xalqlara doğmayıq, əziz saymışıq. Biz heç vaxt ayrı seçkilik etməmişik. Doğrudan etməmişik. Yəni biz hesab eləmişik ki, Azərbaycan türkləri də, Türkiyə türkləri və başqaları da bizim doğma qardaşlarımızdır. Amma bizim müəyyən haqlar var ki, bu haqlara biz sahib çıxmalıyıq. Və inşallah... Haqlarımızı istəməliyiz, almalıyız. İnşallah, inşallah səbirlə, biz səbirli xalqıq. Əgər biz min illər boyu, min illər boyu öz dilimizi, adət və ənələrimizi, etnografiyamızı bütün qoruyub bugünə gəlib saxlamışıqsa və bugün də öz övladlarımıza ötürə bilmişiksə, inşallah
bu da gedəcək, davam edəcək. Qoy bizə televiziya verməsinlər, qoy bizə mətbuatda imkan verməsinlər. Nə edək? Bugün Allah Taala bizim üçün başqa bir imkanlar açacaq və biz də bu imkanlardan istifadə edəcəyik inşallah. Salamat olun. Bir daha Ayxan bəy sizə də təşəkkür edirik. Mahmud bəy sizə də təşəkkür edirik. Bütün Zaza çox salamımızı çatdırırıq. Sağ olun, salamat olun. Tüm Taliş halkına sevgi saygılarımızı gönderiyoruz. İnşallah başka zaman yine birlikte olacağız. İnşallah, inşallah. Xadu başma, xadu başma kumar gibi selamet mi bana? Aziz, bra, oğlum. Salam, Hilal Bey. Nasılsınız, neşesiniz? Şükür, elhamdülillah, salamat olun. Size uğurlar. Azeri danışırsınız. Ben elbette Azeri yaxşı bilirim. Her necə danışırsınız, mən həmisin baş tapıram. Xeyli xoşhal olmuşam ki, çox xoşhal olmuşam ki, sizin danışmaqlarınızdan. Belə bir ünsiyyət olması Zaza halkı ilə Türkiyədəki Zaza dəzalarınızla, qardaşlarınızla bizim sizləri tapmamız bizim için çox mutluluq olar, yaxşılıq olar. İnşallah bu ünsiyyət daha da sizin də buyurduğunuz gibi qabağa geçsin. İnşallah da öyle olacaktır. Bizde de sizi de burada bahem görmeyle çok ben özüm heyecan tapmışam. Çok heyecanlanmışam. İnşallah güzel olacak. Yaxşı şeyler olacak. Sağ olun. Ayhan Bey, ben bir əlavə edeyim, üzr istəyirəm. Deməli, təxminən bu internet sistemi yarananda, yani bu artık ilk defa internet, ben Rusiyada yaşayırdım. O vaxtı inanın ki, ilk elə axtarışa verdiyim Zazalar idi. Yəni Zaza verirdim Facebook'a ki, Facebook ki ortaya çıxdı. O Facebook hələ yox idi da. Bu Facebook'un ilk anlayışını mən başladım Zaza sözünü başladım yazmağa və axtarış verməyə və xeyli dostlar tapdım. Ondan sonra bizim tanışlara bir-bir xəbər verdim ki, bax orada Türkiyədə bizim qan qardaşlarımız yaşayır, bra və havalarımız yaşayır. Biz onların mütləq ünsiyyəti davam eləməli. İnanın, bir neçə ildən sonra gördüm ki, maşallah, kifayət qədər zazalar və tanışlar artıq bir-birinə virtual alamda dostluq edirlər. Və sonra eşitdim ki, hətta onların bir qismi bizim Azərbaycana və tanışa gəlib, Lənkəranda olub, Astarada olub. Yəni artıq virtual görüşdən real bir görüşə keçib. İnşallah davamlı olsun. İnşallah, əsas odur ki, biz danışmanızdan mən şunu anıram, bizim sərasər dünyada, yəni dünyanın hər yerində, xüsusən Orta Doğu coğrafiyasında, Orta Asiya coğrafiyasında çox qohum dəzalarımız vardı. Yəni ta Afqanistanda da bizim yaşayan qohumlarımız var, dəzalarımız var, Türkiyədə də var, Hazar mıntıqasında da var, yəni biz çox qadim bir mədəniyyətik, bir millətik ki, hər yerdə bizim qoxumlarımızı tapmaq olar. Mən bu barədə çox təhqiqatlarım olmuş. Mən özüm də bu coğrafiyalarda çox dolanmışım və görmüşüm. Yəni, çox qoxumlarımız var. Biz həbsi ilə yavaş-yavaş dünyada tüm Zaza-Deza mədəniyyətinin əsliyyətən, yəni bilirsiniz, şimdi tarixdə bizim haqqımızda çox iştibahlar eyleyiblər, düz yazmamışlar, ömdən qasıtlı yazıb, qasıtlı yazıblar. Amma bizim bir dəlilimiz var ki, o da dilimizdir. Çünki bilirsiniz, yazılı tarix 6000 yıldan qabağa çatmır, həmisi 6000 yıldır. Amma biz öz dilimiz, zabanımız təxribən 15000 ilə çatır. Ona görə ki, tarixin qabağından da bizim bir kültürümüz, fərhəngimiz, mədəniyyətimiz var idi. Biz dilimizdən öz mədəniyyətimizi tapa bilirik və tarixi, öz tariximizi də yenidən biz kəndimiz yazıb təsis eləyə bilirik inşallah. Bu barədə mən etimologiya, yəni etimoloji üzərində çox çalışıram. Bu barədə çalışan Türkiyədə də, dünyada da çox azam, çox az adam tapmaq olar. Mən özüm etimolojidə ixtisaslaşmaya gidirəm. Və təhqiq eylədikcə də şunu görürəm ki, tüm dünyadakı bu qonşan zəbanlar, yəni farsi zəbandan, türki zəbandan hamısının genetiki, yəni etimolojik, etimologiyası bu Taliş, yəni Zazaki dilimizə dayanır. Mən bunu ispat tapıram, hatta mən buradan tüm Türkiyədəki, İrandakı,
Kürdistan'daki dil konusunda çalışan, zaban konusunda çalışan bütün tahkikçilere demişim ki, buyurun gelin, ben size üzüm minler delillerle sizin zabanınızın etimolojisinin öz talış ya da zazacaya geldiğine, sizin öz zaten özünüzün de etimologları yoktur. Türkiye'de etimolog yoktur. Kürdistan'da yok. Etimolog yoktur. İran'da da etimolog yoktur. Neye hatır? Onların etimolojisi bizim dilimizdir. Biz dili etimolojisi olmayanın dili olmaz. Onlarınki dil, onlar hamusu bizim dilimizin lehçeleridir. Ben bunu bütün dünyadaki oryantalistlerin söylediğinin beraksine söylemişim ki, sizin söylediğiniz her şey fakat bir açıdan görmüşsünüz. Eğer siz Zazaca'nın etimolojisini, Talış'ın etimolojisini bilirseniz ki bu dünya, bütün bu Orta Doğu, Orta Asya ve On Asya'daki konuşulan dillerin hamusunun atası bu dildir. Ben çok teşekkür ederim. Ben doğrudan da benim için büyük bu büyük keşfidi. Size eşitmek, dinlemek. Ve ben bayağı siz ben dinlediniz ya yok, Henning'den misal getirdim. İngiliz alimi Henning'in, profesörün. Mesela o da bayağı sizin dediğiniz kimi hemi fikirleri dedi ki, eğer dedi kadim İran'ın, Türkiye'nin, bütün Azerbaycan'ın esas dilini öğrenmek istiyorsunuzsa, Talışlarla Zaza'nın ortak medeniyetini öğren. Yani o ortada aktarın. O Talışlarla Zaza'nın bunu 1954. ilde deyirdi. 1954. ilde. 70 yıl önce dediği fikirdi. Ve bugün şükür Allah'a ki artık sizin kimi etimolog alimleri ortaya çıkır. Ve inşallah bundan sonra daha da ünsiyet mühkemlenir. Ve biz çok meseleleri ortaya çıkartırız. Ve diğer halklar da öz ecdadlarını bizde aktarıp daha da şarlanırlar inşallah. Bunu bir ziyanı olmaz. Sizleri tanımaktan lap yakçı çok özür, yani heyecanlanır. Çok sağ olun, minnettarım size. Ve siz evet. İnşallah Çitay'a da yolunuz düşende Dungan halkı hakkında öğrenin orada. Dunganlar, onlar da sen deme 13-14. Esirde geçmiş Talışlardı. Gedi Murat büyük bir kismi Çitay'da, Çin'de yaşayan. Ve bu yakınlarda onlardan da bir kismi çıktı bize. Ve hatta ben inanabilmezdim ki bu kadar yakınlık var. Bu kadar. İnşallah bu yolda siz devam edersiniz inşallah. İnşallah. Selamat beraber. Bahem birlikte. Bahem birlikte. Selamat olun. Hilal Bey, Leyla Hanım, biz özelde görüşmelerimize devam ediyoruz. İnşallah daha iyi bir yere geleceğiz birlikte. Diğer arkadaşlar da var tabii. Allah ben size yayınımızda Leyla Hanım, sizden dolayı çok teşekkür ederim. Hilal Bey'e teşekkür ederim. Bir daha görüşmek dileğiyle saygılar, sevgiler sunuyorum. Sağ olun. Selamat olun. Hayırlı akşamlar. Şahin'in hayırlı. Hayır olsun. Sağır için olmasın. Şahin'in beşim.